Amerika Birleşmiş Ştatları Ukraynanı helikopter ve artilleriya ile təhciz edəcək. Bu barədə Ağ Evin yaydığı press release-də deyilir. Belə ki, Amerika Birleşmiş Ştatları ve Ukrayna prezidentleri Joseph Biden ile Vladimir Zelenski arasında telefon danışığı zamanı Amerika lideri bu ölkəyə zirehli personal artilleriya sistemleri ve helikopterlerde daxil olmaqla əlavə hərbi yardım için 800 milyon dollar ayıracağını bildirib. Bu yeni yardım paketinə çox effektiv silah sistemleri, eləcə də Rusiyanın Ukraynanın şərqində başlayacağını gözlədiyimiz daha geniş hücuma uyğunlaşdırılmış yeni hərbi texnika daxil olacaq. Məlumatda qeyd edilir. Biden əlavə helikopterlərin təhvil verilməsini də təsdiqləyib.